Xaricdən gələn bir sıra istehsal təyinatlı məhsulların və yarım fabrikatların bahalaşması Azərbaycanın istehlak bazarında nəzərə çarpacaq dərəcədə bahalaşmaya səbəb olub. Bu, özünün statistik göstəricilərdə də biruzə verib. Dövlət Statistika Komitəsinin məlumatına görə, 2021-ci ilin yanvar-aprel aylarında istehlak qiymətləri ötən ilin eyni aylarına nisbətən 4% bahalaşıb. Bahalaşma daha çox ərzaq məhsullarında özünü göstərib və bu 4,7% təşkil edib. Qeyri-ərzaq məhsulları üzrə bahalaşma 3,7% olub. Amma kütləvi istehlak edilən bəzi ərzaq məhsulları üzrə bahalaşma yetərincə yüksəkdir və açıq aydın hiss edilir. Real TV-nin araşdırmasına görə belə məhsulların içində yumurta öndə gedir. Ötən ilin əvvəlində marketlərdə ədədi 12-13 qəpiyə satılan yumurtanın qiyməti artıq 17-20 qəpik arasında dəyişir. Yəni bahalaşma ən azı 30% olub. Düzdür, bu məsələdə rayonlardan Bakıya gətirilən kənd yumurtasının pandemiya ilə bağlı kəskin azalmasının da müəyyən rolu var. Yəni, avtobuslar işləmir, gəlib gedən azalıb. Ona görə də kəndlərdə həyət yumurtası 12 qəpikdən satılsa da, Bakıda qiymət 40 qəpiyə qədər qalxıb. Amma iş adamlarının dediklərindən belə başa düşülür ki, bu bahalaşma əsasən xaricdən gətirilən yem məhsullarının və bioloji əlavələrin bahalaşması ilə bağlıdır. Yem kampaniyalarının qiymətlərində baş verən 35-40% miqdarında qiymət artımı nəticəsində təsərrüfatların maliyyə imkanlarını minimuma endirmişdir. Belə ki, soya keçən ton hesabı ilə götürüldükdə 9 manat olduğu halda bu il 1160 manat, günə baxan yağı 1480 manat olduğu halda bu il 3000 manat, buğda 350 manat olduğu halda bu il 450 manat, qarğıdalı 350 manat olduğu halda bu il 450-500 manat olmuşdur. Eyni problemlərlə toyuq əti istehsalçılar da rastlaşır. İş adamları burada xərclərin 30% qalxmasına rəğmən hazır məhsulun yalnız 10% bahalaşdığını deyirlər. Real TV-nin araşdırmasına görə qeyri-ərzaq xalq istehlakı mallarından ən çox bahalaşanlar sırasında parfümeriya məhsulları öndə gedir. Biz hələ qiymətləri qaldırmamış, ancaq artıq bəzi qiymətləri bahalır. Malları, məhsulları aldığımız maya dəyərindən bahalır. Təxminən nə qədər bahalaşır? 25-30%. 40%-ə qədər, yəni məhsullardan məhsullara fərq var. Göründüyü kimi, əsas istehlak mallarının başlıca istehsal yarım fabrikatları və xam mallarının xaricdən gətirilməsi bu məhsulların bahalaşmasında böyük rol oynayıb. Buna görə də istər iş adamları, istər dövlət qurumları, istərsə də ictimai nəzarət qrupları və ekspert dairələri olsun, millətcə oturaraq iqtisadiyyatımızın tam yerləşməsinin yollarını axtarmalıyıq. Məsələn, yumurta və toyuq əti üçün yem kimi yerli soyanın və ya qarğıdalının yaxud günəbaxanın işlədilməsi üzərində baş sındırmalıyıq. Əks halda ən çox istehlak etdiyimiz bu məhsulların qiymətinin kəskin artımlarını zaman-zaman müşahidə etməli olacağıq.